Futzal üzrə Azərbaycan millisi sabah Avropa Çempionatının seçmə qrup mərhələsində son oyuna çıxacaq. Slovakiya ilə səfərdə sülh bağlayaraq liderliyi rəsmiləşdirən komandamız bu dəfə Bakıda Yunanistan kollektivini sınağa çəkəcək. Baş məşqçi Jose Alessio da Silva bugün oyun qabağı futzolçuları son məşqə çıxarıb. Zədə səbəbindən Slovakiya aparılmayan Tiago Ballinha və Hayda Əhmadi də hazırlıqlara qoşulub. Onların Yunanistana qarşı meydana çıxıb çıxmayacağı oyun ərəfəsində müəyyənləşəcək. Очень трудно играть там, потому что мы знаем, они Hazırlığa başlayanda da bilirdik ki, Slovakiya ilə oyun çətin keçəcək. Onlar qələbə qazanmaqla ikinci pillədəki mövqelərini möhkəmlətmək, həm də Avropa Çempionatının final mərhələsinə vəsiqəni təmin etmək istəyirdilər. Həmin maça ciddi hazırlaşdıq. Təəssüf ki, tam heyətlə səfərə çıxa bilmədik. İtkilərimizlə bərabər səfər də əleyhimizə işlədi. Çətinliklərə baxmayaraq yaxşı nəticə qazandıq. Buna görə də oyunçularımı təbrik edirəm. Yunanistanla da oyun öncəsi problemlərimiz var. İki oyunçumuzun meydana çıxıb çıxmayacağını bilmirik. Qalan futzolçular larımız meydana çıxmağa hazırdılar. Komandama maça ciddi yanaşmaqlarını tapşırmışam. Qətiyyən arxayınlaşmaq olmaz. Bu görüşdəki nəticə bizə reyting əmsallarını artırmaq baxımından vacibdir. Çətin olacaq, amma ümid edirəm ki, meydanı istədiyimiz nəticə ilə tərk edəcəyik. İtkilərlə yollandıq Slovakiyaya. 4 oyunçumuz yox idi. Düzdür, bizdə çətin oldu, amma yenə də nəticə bizim üçün yaxşı idi. Birinciliyi qərarlaşdırdıq. Birinci yer götürdük. Yunanistanla da oyuna hazırıq, komandanı tanıyırıq. Əsas da bizim üçün vacibdir ki, oyunu udmaq və reytingdə yenə də irəliləmək. Yeri gəlmişkən Yunanistan millisi də artıq Bakıdadır. Baş məşqçi Giannis Yavas ölkəmizə 16 futzolçu gətirib. Xatırdakı tərəflər arasında Afinada reallaşan ilk oyunda seçməmiz Ellada təmsilçilərinin qapısından 3 cavabsız top keçirmişdi. Qeyd edək ki, Azərbaycan-Yunanistan oyunu Bakı İdman Sarayında təşkil olunacaq. Görüş saat 19-da başlayacaq. Maçın hakimləri Ukraynalı Yaroslav Vovçokla Yevgeni Hardiyenkodur.